COVID-19 xəstəliyinin sürətlə yayılması, yoluxan və vəfat edən şəxslərin sayında kəskin artım bütün dünya üçün ən ciddi problemdir. Ayrı-ayrı ölkələrin təcrübəsi göstərir ki, xəstəliyin qarşısını almaq üçün hökumətlər sərt məhdudiyyətlər tətbiq etmək məcburiyyətində qalırlar. Bu, iqtisadi duruma, əhalinin maddi vəziyyətinə mənfi təsir göstərsə də, insanların həyatının və təhlükəsizliyinin qorunması üçün sərtləşdirmə istiqamətində addımlar atılır. Təcrübə göstərir ki, bir çox ölkələrdə olduğu kimi Azərbaycanda da insanlar vəziyyətin ciddiliyini, həyatları üçün potensial təhlükəni yaz və yay aylarında olduğu qədər məsuliyyətlə dərk etmir, bir çox hallarda ehtiyatsız davranır, mövcud qaydaları pozurlar. Azərbaycanın işğal altında olan torpaqlarının azad edilməsi ilə nəticələnən tarixi qələbə bir çox vətəndaşlar tərəfindən kütləvi şəkildə qeyd edilir, insanlarda yaranmış ruh yüksəkliyi COVID-19 pandemiyası təhlükəsini ikinci plana keçirir. Vətən müharibəsində şəhid olan insanların yas mərasimlərində kütləvi iştirak, torpaqların işğaldan azad olunmasının kütləvi qeyd edilməsi, bu məqsədlə yürüyüşlərin keçirilməsi COVID-19-un yayılması ilə bağlı vəziyyəti gərginləşdirdi. Mövcud vəziyyətin təhlili göstərir ki, son 10-14 gündə ölkəmizdə aktiv xəstələrin sayı 2 dəfə artaraq 45 min nəfər ötüb. Əgər dekabr ayının ilk 10 günlüyündə xəstəliyin artım sürəti dəyişməzsə, aktiv xəstələrin sayı 90 min nəfərə çata bilər. Bu isə milli səhiyyə sisteminin imkanlarından yuxarıdır. Nəinki Azərbaycanda, bütün dünyada koronavirus, COVID-19 artmaq üzrədir, artmaqdadır və bunu hər gün biz efirlərdə də görürük, hər yerdə görürük və xəbərdarlıq olunur insanlara ki, xüsusilə ehtiyatlı olsunlar. Niyə görə xəbərdarlıq olunur? Təbii ki, səhiyyənin gücü sonsuz deyil, klinikalar sonsuz deyil, çarpayı sayısı tükənəcək. Buna görə də təbii olaraq dövlət mümkün qədər yeni müəssisələr cəlb edir COVID-la mübarizəyə. Ancaq insanlar da ehtiyatlı olmağa çağırıram. Mümkün qədər özlərini qorusunlar. Əgər şübhəli bir kontaktları varsa, test verdirmək gərəklidirsə, test verdirib vaxtında özlərini izolyasiya etsinlər. Hətta evin daxilində, ev içində özlərini mümkün qədər izolyasiya etsinlər ki, evin digər şəxslərinə yoluxdurmasınlar. Təbii ki, yoluxma sayı artdıqca və xəstəxanalarda yer azaldıqca xəstəxanaya yatış müddəti gecikəcək. Bu, ağır xəstələrin sayının artmasına, təbii olaraq da ölümün sayının artmasına gətirib çıxaracaq. Artıq bilirik ki, 5-6 milli rəqəmlərə yaxınlaşmağımız da artıq yəni mümkün ola biləcək bir təhlükə həddidir. Və bu təhlükə həddindən yaxınlaşdıqca bir anlıq düşünək ki, sağalmış xəstələrin sayı yoluxmuş xəstələrin sayından 2 dəfə aşağıdır. Bu həmçinin də yoluxmuş xəstələrin arasında kapitalizə olunmuş xəstəxana çarpaylarında yerləşən xəstələrin sağalmadan, çünki bilirik ki, koronavirusun sağalması üçün müəyyən bir müddət tələb olunur. Bu müddət ərzində digər xəstələrin də sayı həmin o yoluxmuş xəstələrin sayının üzərinə əlavə olur. Bununla da biz xəstəxana çarpaylarında xəstələrin yerləşdirilməməsi reallığı ilə qarşı-qarşıya qala bilərik. Vəziyyətin bu istiqamətdə inkişaf edəcəyi, ölkənin səhiyyə sisteminə real təhlükə yaranacağı, yoluxma və ölüm hallarının arzuolunmaz miqyasda artacağı təqdirdə nə olacaq? Bu sual hamını düşündürməlidir. Vəziyyətin daha bir neçə gün belə davam etməsi, yenidən sərt məhdudiyyətlərin tətbiqi, tam təzrid, SMS icazə və digər bu kimi tədbirlərlə nəticələnəcək. Koronavirusla mübarizə tədbirləri çərçivəsində Azərbaycan dövləti, Azərbaycanın səhiyyə strukturları mümkün olacaq bütün addımları və bu prosesdə mümkün ola biləcək digər addımlar da atılmaqdadır. Lakin bildiyimiz kimi, bütün dünyada olduğu kimi, bizdə də payız qış mövsümünün yaxınlaşması ilə əlaqədar olaraq həm mövsümü qriplərin sayının artması, həm orqanizmin immunitetinin aşağı düşməsi nəticəsində pandemiyada sürətlə artım dinamikası müşahidə olunmaqdadır. Bu artım dinamikasının qarşısını almaqdan ötürü hal-hazırda bizim əlimizdə olan bir neçə vasitələrdən ən geniş tətbiq edə biləcəyimiz karantin tədbirlərinin sərtləşdirilməsidir. Ancaq bundan öncə bilirik ki, karantin tədbirlərinin sərtləşdirilməsi ümumiyyətlə digər problemlərin meydana çıxmasına və əhalinin istər həyat tərzində, istərsə də iqtisadi göstəricilər baxımından arzu olunan deyildir. Lakin biz bu dinamikanı müşahidə edirik. Artıq 4 rəqəmli rəqəmlərlə müşahidə olunan artım dinamikası vardır. Bütün bunların baş verməməsi üçün vətəndaşlarımız öz davranışları ilə vəziyyətin yaxşılaşmasına töhfə verməli, daha məsuliyyətli olmalı, davranışlarını mövcud tələblərə uyğunlaşdırmalıdırlar. COVID-19 virusu ilə mübarizədə ən vacib amil vətəndaş həmrəyliyi və dövlət vətəndaş əməkdaşlığıdır.